Azad edilən ərazilərə qayıdacaq şəxslər işlə təmin olunacaq. Reportun xəbərinə görə bu, Prezident İlham Əliyevin imzaladığı sərəncamla təsdiqlənən Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərinə böyük qayıdışa dair birinci dövlət proqramında əksini tapıb. Tədbirlər planına əsasən yaşayış məntəqələri üzrə qayıdışı dəqiqləşdirilmiş şəxslərin məşğulluğunun təmin edilməsi üçün aktiv məşğulluq tədbirlərinin həyata keçirilməsi planlaşdırılır. Belə ki, yaşayış yerlərinə qayıdacaq işsiz və iş axtaran şəxslərin məşğulluq imkanlarının qiymətləndirilməsi və qeydiyyatının təmini, yaşayış yerlərinə qayıdacaq şəxslər üçün fərdi məşğulluq proqramlarının tərtib olunması və iş axtaran və işsiz kimi qeydiyyata alınmış şəxslərin məşğulluğunun təmin edilməsi nəzərdə tutulur.